Müqəddəs vətən, ulu torpaq, qanımızı rənginə qatdığımız bayraq, daim var ol. Sənin uğrunda can verməyə, qan tökməyə müştəq olan gənclərin var. Səni özünə arxa dayaq hesab edənlər, bütövlüyün uğrunda qarşılaşdığın heç bir əngəli tanımırlar. Nə qədər ki bu millət var, nə qədər ki sən varsan, evladların vətəninə, vətən isə evladlarına güvənib gələcəyə addımlayacaq. Alıcanov Rafiq Cəfəroğlu 11 iyul 1965-ci ildə Qazax rayonunun Kəmərli kəndində dünyaya gəlib. Orta təhsilini başa vurduqdan sonra Kaliningrad şəhərindəki ali hərbi məktəbə daxil olur. Daha sonra Ukraynaya təyinat alaraq əmək fəaliyyətinə başlayır. Amma vətəndən aldığı həyəcanlı xəbərlər onu rahat buraxmır. Elə bu səbəbdən də 1992-ci ildə vətənə qayıdır. Hərbi təcrübəsi olduğundan Rafiq Tovuz rayonuna göndərilir. Daha sonra fəaliyyətini Gəncə şəhərində davam etdirir. Onun şərəfli döyüş yolu Qazax, Axstafa, Tovuz, Gədəbəy, Kəlbəcər, Ağdam, Tərtər, Zəngilan rayonlarından keçir. Kapitan rütbəsinə yüksələn Rafiq, xüsusilə Füzuli rayonunda şücaət göstərir. 5 noyabr 1993-cü ildə Füzulinin Kürd Mahmudlu kəndi uğrunda gedən döyüşlərdə o qəhrəmancasına həlak olur. Axstafa şəhərində büstü qoyulan şəhidin adına məktəb və küçə var. Azərbaycan Respublikası Prezidentinin 16 sentyabr 1994-cü il tarixli 203 saylı fərmanı ilə Kapitan Alıcanov Rafiq Cəfəroğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib.